Bu qış içinizdə və Şəkiyə yağan qar özü ilə problemlər də gətirdi. Səhər saatlarında demək olar ki, qar bütün yollarda hərəkəti iflic etmişdi. Həm nəqliyyat, həm də piyadaların gediş-gəlişində çətinliklər özünü biruzə verirdi. Vəziyyətlə əlaqədar Şəki Kommunal Təsərrüfat İstehsalat Birliyi gücləndirilmiş iş rejimi tətbiq edib. İşçilər elə səhər saatlarından əraziyə cəlb olunub. Yollarda təmizlik işləri aparılıb. Avtomobillərin hərəkət hissəsi qar və buzdan təmizlənib. Yollara qum, duz və şəpək səpilib. Bu işlər əsasən şəhərin mərkəzi küçələrində aparılıb. Şəhərimizə yağan aramsız qar nəticəsində biraz yollarda gediş-gəliş biraz çətinləşmişdi. Ancaq buna baxmayaraq Şəki Kommunal Təsərrüfat İstehsalat Birliyi səhər saatlarında iş rejimindədir, gücləndirilmiş iş rejimində işləyir. Gördüyünüz kimi küçələrə qum, duz, şəfəq qarışığı səpilir. Ağır texnikalarımız küçələrin qardan təmizlənməsində iştirak edirlər. Yolların təmizlənməsində ümumilikdə 70 nəfər canlı qüvvə, 2 ağır texnika və 3 avtomaşın cəlb olunub. Demək olar ki, Şəkinin Məhəmməd Emin Rəssadə prospektində, Axundov prospektində, Heydər Əliyev prospektində, Salman Mümtazda mütəmadi təmizlik işləri aparılır və bu tərəfimizdən davam etdiriləcək. Qar elektrik enerjisinin verilişində də fasilələr səbəb olub. Baltalı kəndində ağacın aşması nəticəsində elektrik dirəkləri sıradan çıxıb. Şəhər ərazisində, eləcə də bəzi kəndlərdə nasazlıqlar aradan qaldırılıb. Elektrik verilişi bərpa olunub. Şəki elektrik şəbəkəsindən verilən məlumata görə digər yaşayış məntəqələrində də bu istiqamətdə işlər davam etdirilir. Sərnişin daşınmada da çətinliklər yaşanır. Şəki avtovağzalından verilən məlumata görə səhər saatlarında Oğuz və Qəbələ istiqamətində heç bir nəqliyyat vasitəsi xəttə çıxmayıb. Paytaxta gedən bir neçə mikroavtobus istisna olmaqla sərnişinlərin daşınmasında problem yaşanmayıb. Qar yağışı ilə əlaqədar avtovağzaldan Oğuz istiqamətində səhər-səhər maşınlar demək olur ki, işləmirdi. İndi saat 12-də bir dənə Qəbələ avtobusu çıxdı. Bakıya böyük avtobusa, iri tutumlu avtobuslar gedirlər, amma xırda mikroavtobuslar biraz xırda olduğu üçün gedə bilmirlər. Kürdəmir yolunun hərəkətliyi ilə. Kəndlərə gediş-gəlişdə də çətinlik yaşansa da sərnişinlər mənzil başına vaxtında çatıblar. Sürücülər belə havaya əvvəldən hazırlıqlı olduqlarını bildiriblər. Olur, da çıxırıq baba. Yəni yollarda çətinlik yoxdur? Yox, yol çətin olmaz, amma baba çıxırıq. Getmək olur yolda? Yox. Bəs, yəni, nə qədər çətinlik keçirsiniz, nəyiniz, hansı tədbir görmüşsünüz? Əməli çətinlik. Nəsə tədbir görmüşsünüz bəs? Haa, təkələrimi zimni salmışam. Heç nə problem yaramaz, yollar yaxşı siyiriblər, yenə də siyirəllər də yəqin ki. Qeyd edək ki, Şimal-Qərb bölgəsində qarlı hava şəraiti sabah günorta saatlarına qədər davam edəcək.